Doping kontrol gələndə idmançıları qaçırdılar. Biz bu haqda bilirik. Bu tam qanuna da ziddir. Bu antidoping qaydalarına da ziddir. Və bunu bilməlidirlər ki, artıq bunlar sanksiyayla üzləşə bilərlər. Federasiyalar sanksiyayla üzləşə bilərlər. Çox maraqlıdır ki, bəzi idmançılar tərəfindən, daha məşqçilər tərəfindən bizə nələrsə təklif olunur. Hansısa qaydaları pozmaq təklif olunur. İndiyənəcən biz çalışırdıq başa salaq ki, biz artıq Azərbaycan Milli Antidoping Agentliyi tam şəffaf formada işləyir, beynəlxalq standartlara uyğun işləyir. Artıq bu təklifləri irəli sürən federasiyalardan mı, məşqçi olsun, idmançı olsun, artıq onlar sanksiyayla üzləşəcəklər. Bütün akreditə olmayan ya da akreditasiyanı itirən laboratoriyalar, onlar artıq VADA-nın nəzarəti altındadırlar. Və hansısa bir milli federasiya, hansısa bir testə göndərsə elə bir laboratoriyaya, onda ölkəmiz yenə də qara siyahıya düşə bilər və sanksiyalarla üzləşə bilər. Buna görə də Azərbaycan Milli Antidoping Agentliyi bu haldan hansısa bir məlumatı olsa, o federasiya dərhal diskvalifikasiya olacaq.